Sağolmayız şagirdler. İngilizce 9. sinif derslerimize devam ederek bölme 2, ders 3. Who is too busy? Kim çok meşguldür? Speaking exercise 1. Discuss the questions. Sualları müzakere edin. How can you keep a balance with your parents in doing things? Bir iş edende valideynlərinizlə tarazlığı nece koruyabilirsiniz? və veya... Do you... Now why adults say i am busy so often what's your opinion Siz peers yetişkinlər niyə tez-tez mən məşğulam deyir sizin fikriniz nədir yəni bu barədə nə düşünürsünüz Which member of your family is much busier sizin ailə üzvlərinizdən kim hansı daha çox məşğuldur Reading exercise 2 working groups read about teens opinions and discuss who is too busy adults or teens group çalışması yeniyetmələrin fikirləri haqqında oxuyun və kimin daha çox məşğul olduğunu müzakirə edin yetişkinlərin və ya yeniyetmələrin one many responsibilities i understand that adults are busy mən yetişkinlərin məşğul olduğunu başa düşürəm for instance boss of my parents work Məsələn, mənim hər iki valideynim işləyir. And they still have a family to support and a home to look after. Və hələ də onları dəstəkləyəcəkləri bir ailə və qeydinə qalacaqları, baxacaqları bir evləri var. They also have to plan on taking care of themselves even after they stop working. Onlar həmçinin işlərini dayandırdıqdan sonra özlərinin baxması üçün plan da qurmalydılar. Traditionally kids have supported their parents when they get old, but my parents are afraid that modern kids won't do that anymore. Ənənəvi olaraq uşaqlar böyüyənə qədər valideynlər tərəfindən dəstəklənir, ancaq mənim valideynlərim qorxur ki, yəni müasir uşaqlar daha bunu istəmirlər. Bunu istəmədiyinə görə mənim valideynlərim qorxur. I tell them not to worry, but they say they don't want to take any chances. Mən onlara narahat olmamağı söyləyirəm, ancaq onlar hər hansı bir şans vermək istəmədiklərini söyləyirlər. Yəni bu işi şansa buraxmaq istəmirlər. Övladlarının qeydinə qalmaq istəyirlər. Too much life baggage to carry easily asant daşına bilməyəcək qədər çoxlu yük üzərinə çox məsuliyyət düşür demək istəyir o mənada to the usual answer suradan cavab i don't believe that adults are as busy as they claim to be man onların yəni yetişkinlərin vurguladıkları, iddia ettikleri qədər məşğul olduqlarına inanmıram. It seems to me that they can always find the time to do whatever they like. Mənə elə gəlir ki, onlar bir şey etmək istədikdə həmişə vaxt tapa bilirlər. They just pretend to be busy when I need them to do something with me. Mənə onlarə ehtiyacım olduğu zaman, bir iş görməklə bağlı ehtiyacım olduğu zaman özlərini məşğul kimi aparırlar yəni məşğul kimi davranırlar then all i here is later or not right now sonra mənim bütün eşitdiyim sonra və ya indi deyil kəlmələrdir yəni indi deyil. If I ask why they just say I am busy. Həmen niyə soruşduğum zaman onlar sadəcə mən məşğulam deyirlər. The answer is not always the same but the meaning is. Cavablar hər zaman eyni olmasa da, mənalar ancaq mənalar eynidir. So busy to, teenagers are busy too, you know. Çox məşğul. Yeniyetmələr də çox məşğuldur, bilirsiniz. They have To study a lot of boring subjects at school and then after school they still have to study something else like piano or English. Onlar mektepte sıkıcı mevzular okumalı ve sonra mektepten sonra piano ve İngiliz dili kimi bir şeyler öğrenmelidirler. But the adults never realize how busy their kids are. and think that they are the only ones who are really busy. Ancaq yetişkinlər heç vaxt uşaqlarının məşğul olduğunu, fərqində necə məşğul olduğunu fərqinə varmırlar və sadəcə özlərinin, yəni onların çox məşğul olduğunu düşünürlər. Ivy really Churchill did have as much free time to be with my friends as my parents seem to think I have. Kaş ki, valideynlərimin düşündüyü kimi Mənim dostlarımla görüşmək üçün çox vaxtım olardı. Life was easier before multitasking became ordinary. Çoxlu tapşırıqlıqlar sıradan hala gəlmədən qabaq həyat daha asandı idi. Buradan baxırıq, verilən paraqraflarda həm birinci paraqrafda yetişkinlərin, yəni ailə üzvlərinin çox məşğul olduğunu vurğulayır, ikinci paraqrafda yetişkinlərin o qədər də məşğul olduğunu vurğulamır, tam tərs. İddia etdikləri kimi məşğul olmadığını deyir. 3-cü tapşırıqda isə ən az yetişkinlər qədər də yeniyətmələrinin də məşğul olduğunu Bildidir. Keçirək digər tapşırığımıza. Exercise 3. Read the following recommendations and say what you think. Do you have your own suggestion? Sıradakı tövsiyələri oxuyun və nə düşündüyünüzü söyləyin. Sizin özünüzün təklifləri var? We should follow daily routine to save our time. Vaxtımıza qənaət etmək üçün gündəlik qaydalara riayət etməliyik. We should always think how to take care of ourselves. Biz hər zaman özümüzə necə baxmaq haqqında düşünməliyik. Parents should be supportive of their children. Validinlər özlərin uşaqlarını həmişə dəstəkləməlidirlər, dəstək olmalıdırlar. Todd, parents and teenagers are busy. They should come together and enjoy being together as frequently as possible. Validinlər və yeniyetmələrin məşğul olduğunu düşününsək, onların daha sıx sıx Mümkün olduqca daha tez-tez birlikdə olmaları, bir araya gələrək əylənmələri lazımdır. Yəni əylənmələrdirlər. Bu fikirlərlə yanaşırsınız, siz öz fikrinizi də bildirə bilərsiniz. Məşğul olmaqla bağlı həm yetişkinlər, həm də yeniyetmələrlə bağlı Exercise for A video 1A was the first part of a YouTube video titled Teens on Talk with Parents from 0 minute To one minute and discuss the questions. YouTube-dakı yeni yetmələrin valideynlərlə söhbətinin danışığını başlıq altındakı videonun ilk bölməsinə baxın, 0-dan 1 dəqiqəyə qədər və sualı müzakirə edin. What makes it hard for you to talk to your parents? Valideynlərlə danışmağın sənin üçün çətin edən nədir? Exercise 4B, video 1B. Watch the second part of the same video from 1 minute 2 second to 2 minute 28 second and discuss the questions. Videonun eyni videonun ikinci bölmesini 1 dg 2 iki saniyeden 2 iki dg 22 saniye kadar izleyin ve sual müzakir edin. What would make it easier for you to talk to your parents? Can widenlerle danışmağı asanlaşdıran nədir? Exercise 5. Match the bold face words in the text with their definition. Mətində verilmiş qara ilə sözləri açıqlamalarıyla uyğunlaşdırın. 1. to state that something is true or is a fact. Bir şeyin həqiqət olduğunu bildirmək və ya bir gerçək olduğunu, fakt olduğunu bildirmək. Baxırıq burada mətində burada they claim to be claim kəlməsidir, iddia kəlməsidir. Burada claim olacaq. To to do more than one thing at a time. Bir zamanda birdən çox iş görmək, iş etmək. Burada da multitasking olacaq. Çox tapşırıq eyni anda bir neçə işi görmək deməkdir. Three something that is your job or duty to deal with. Sizin işiniz və ya vəzifəniz olan bir şey. Burada buradan baxırıq, mətnimizdən baxırıq. Responsibilities olacaq. Öhdəliklər, vəzifələr, məsuliyyətlər olacaq. Sri responsibilities for not different or special or unexpected in any way usual. Fərqli, xüsusi və gözlənilməyən bir yol olmaması, yəni sıradan, bu da ordinary olacaq. Burada ordinary verilib, sıradan. Five according to the tradition in a traditional way. Ənənəyə uyğun, ənənəvi bir yolda. Bu da traditional olacaq. Burada bizə verilib traditional kəlməsi olacaq. Six to behave as if something is true when you know that is not. Gerçek olmadığını bildiyiniz zaman bir şeyin həqiqət olduğu kimi davranmaq, yəni iddia etmək. Bu iddia etmək Burada da claim-də də biz iddia bildirmişdik. Pretend. Bu daha çox bir şey təsdiqləmək mənasında göstərmək. Pretend isə olmayan bir şeyi iddia etmək deməkdir. Burada pretend olacaq. Seven for example, nümunə olaraq. Burada da for instance, məsələn olacaq. For instance kəlməsi olacaq. Exercise 6. Choose the right word in brackets. Mərzətdəzdəki düz sözü seçin. The all computers are now widely available at schools or the ordinary. Yəni kompüterlər indi sıradan məktəblərdə belə geniş yayılmışdır. Burada ordinary olacaq. One, Amanda will that she hasn't seen us you watch pretend claim. Ya Amanda indi nə eləyəcək? Yəni iddia edəcək on bizi görmədiyini izdəyin, yəni izdəyin o bizi görmədiyini iddia eləyəcək. Burada əslində görüb bir yalan bir iddia olduğuna görə pretend olacaq. To women are often very good at responsibility, vəzifələr və ya multitasking. Qadınlar multitasking, at multitasking olacaq. Çox funksionallıqda, tez-tez yaxşıdırlar. Yəni yaxşı nəticə verirlər o mənada demək istəyir. Are often very good at multitasking. Sorry Benjamin to have met the president but I don't believe him. Benjamin iddia edir ki prezidentlə görüşüb, yəni sübut etmək istəyir, ancaq mən inanmıram. Burada da claims olacaq. Benjamin iddia edir for parents must assume for their children. Validinlər burada nə olmalıdır? Assume responsibility olmalıdır. Öz uşaqlarının qeydinə qalmalıdırdılar data öz uşaqlarının məsuliyyətini daşımalydılar. Onların valideynlər yəni uşaqlarına nəzarət etməli. 5 The company's main market has been Azerbaijan traditionally ordinary. Burada traditional olacaq. The company's main market has been Azerbaijan. Şirkətin əsas bazarı Azərbaycandır. Ənənəvi olaraqdır. 6 How about visiting our grandparents in London? Traditionally, for instance. Burada for instance olacak. Yani Londondaki baba nenelerlik görmek hakkında ne düşünürsen mesela. For instance olacak. Grammar. Exercise 7. Read the sentence A to D and answer questions 1 to 3. A. Hey, I am going to join teenagers club. M. Yeni yetmeler klubuna. qatılacağam, yəni buna qərar veri, vermişəm. B. I am meeting some friends. Mən bez dostlarımla görüşəcəm. C. I am going to watch a comedy film with my family. Mən ailəmlə birlikdə komediya, bir komediya filmi izləyəcəm. D. I am not going to school. It is a holiday. Məktəbə getməyəcəm, tətildir yəni. 1. Do these sentences refer to the present or the future? Bu cümlələr indiki zaman yoxsa gələcəyi referans edir, yəni göstərir. To is there a definite time and a place for the plans? Plan plan üçün hər hansı bir məkan və ya dəqiq bir vaxt var? So, what tenses do the sentence use, present or future? Cümlələr hansı zamanları istifadə edir? İndiki və ya gələcək zamanlar. İlk sualımızda burada gələcəklə bağlı cümlələridir. Gələcəyə referans verən cümlələrdir. Yəni yeniyetmələr klubuna katılmaqla bağlı, dostları ilə görüşmək ilə bağlı və ailəsi ilə komediya filmi izləmək bunlarla bağlıdır. Future olacaq. İkinci sualımıza cavab olaraq, burada hər hansı bir zaman və ya bir məkan yoxdur. I'm meeting some friends, yəni dostları ilə görüşəcək, hansı vaxtda və ya hansı məkanında bir məlumat yoxdur. Sorry, what tenses do the sentences use? Hansı zamanlar istifadə olunub? Davamlıq zamanlar istifadə olunub burada. Present or future? İndiki davamlıq zaman istifadə olunub. Exercise 8. Fill in the blanks with the correct forms of the verbs given in brackets. Mövcuddakı feilləri düzgün zaman formasında boşluqlarda doldurun. Use the present continuous form or be going to plus verb. indiki devam edici zaman veya be going to üstte gel fail formasını istifadə edin. Teenager volunteers yeni yetmə könüllülər every year thousands of teenagers works as volunteers. Hər il minlərlə gənc könüllü kimi işləyir. They work with animals, protect the environments or help people in poor areas. Onlar Heyvanlarla işdəyir, ətraf mühitin qorunur, qoruyur və ya kasıb bölgələrdə insanlara kömək edirlər. In return they learn important new skills. Dönüşdə, qaydışda onlar yeni bacarıqlar, əhəmiyyətli bacarıqlar öyrənirlər. We spoke to two teenage volunteers. Biz 2 yeniyetmə könüllülə danışdıq. I I am doing olacak burada volunteer work twice a week with a group called Green Space. Yaşıl ərazi adlanan bir qrupda həftədə 2 dəfə könüllü olaraq işləyirəm. They, they are working in the south side of my city and next year they are going to change some really ugly place into parks. Onlar mənim şəhərimin cənub bölməsində işləyirlər və gələn il onlar çox çirkli bir yeri parka dəyişdirəcəklər. Yəni çox çirkli, tullantı olan məkanları parka çevirəcəklər. I am planting trees and picking up rubbish, painting walls and doing lots of other things to help them. Mən ağaclar əkdim, Gələ topladım, divarları boyadım və onlara kömək etmək üçün çoxlu işlər gördüm. I was a bit shy before I started, but I know I am meeting really nice people from all over the city and I am making some new friends. Başlarda mən, başlanğıcda mən biraz utancaq idim, ancaq indi kərin hər tərəfindən çox gözəl insanlarla görüşürəm və Yeni dostlar edinmişəm. It's good fun, but we are all very tired at the end of the day and then I have to cycle home. Bu çox əyləncəli idi. Əyləncəlidir Ələncəldir. və biz çox yorulduq. Günün sonunda çox yorulduq və sonra evə Velosiped well sürməli oldum. Tina Martin 14 the United Kingdom Tina Martin 14 yaşındadır. Birləşmiş Krallıqdandır. Neigh Volunteers, yeni yetmə könüllər. When I first came to Pine Ridge, I was very surprised. İlk dəfə Pine Ridge-ə gəldiyim zaman mən çox təəccübləndim. The houses in Pine Ridge are very old and many of them haven't got electri electricity or water. Pine Ridge-dəki Evlər çox köhnə idi və onlardan çoxunda elektrik və suyu yox idi. A lot of people here haven't got jobs, so they are very poor. İnsanların çoxu işi yox idi və onlar çox nəticədə onlar çox kasıbdırlar. We are helping to repair their houses and we are painting the local school. Biz onların evlərini təmir etməkdə kömək etdik, edirik və yerli məktəbi rəngləyirik. I think I was a bit selfish before I volunteered to work with school together. Mən düşünürəm ki, birlikdə məktəb işlərinə könüllü olmandan qabaq e, biraz egoist idim. I knew there were many poor people in the USA. USA, but I never really thought about the problem. Mən Amerika Birləşmiş Ştatlarında çoxlu kasıb insan olduğunu bilirdim, ancak hiç vaxt bunun problem olması hakkında düşünmemiştim. Gerçek problem olduğunu düşünmemiştim. I am meeting a lot of really nice kids in Pine Ridge and I am making some important decision about my life too. Mən çox Pine Ridge'de çok güzel uşaqlarla, çoklu uşaqlarla tanış oldum, görüşdüm və Həyatım haqqında önəmli qərarlar aldım. Həmçinin önəmli qərarlar aldım. I think I am going to study medicine when I am older and become a doctor. Mən düşünürəm ki mən tibb oxuyacam və böyüyəndə, yəni həkim olacam. Bu şəkildə mətnimizi bitirdiyik. Todd Blinks 14 the US Todd Billings 14 yaşında Amerika Birləşmiş Ştatlarından. Burada diqqət etdiyisə, hər hansı bir qərar verdiyimiz zaman be going to plus verb istifadə edirik, ancaq normal da davam edəcəyi zaman formasını istifadə edirik. Exercise 9. Put the words in the correct order to make questions. Sözləri düzgün ardıcıllıqla yerləşdirərək suallar yaradın. Are you going holiday are you away your this on Are you going away on holiday this year Bu il sən tətildə harasa gedəcəksən yəni uzaqlara gedəcəksən başqa ölkələr başqa şəhərlər nəzərdə tutulur One is dinner evening who you your cooking this Who is cooking your dinner this evening Bu akşam, senin akşam yemeğini kim pişirecek, hazırlayacak? To are going to dentist when you, the you. When are you going to the dentist? When are you going to the dentist? Sen diş hekimine ne vakit gideceksen, yani planlaştırırsan. Three weekend are this doing you what? What are you doing this weekend? Bu hafta sonu sen ne edeceksen? For play or sport, you to this any going week. Are you going to play sport, any sport this week? Sen bu hafta bir sen yani, idman Five. What meeting you time? You are sister. What time are you meeting your sister? Sen bacınla ne vaxt görüşeceksen. Six are to English do your what improve going you to. What are you going to, to do to improve your English? Yani sen İngiliz dilini inkişaf ettirmen için ne edirsən, ne edəcəksən? Seven you are party the at weekend having. Are you, are you having a party at the weekend? Hafta sonunda partidə olacaqsan? Did gym work are to the D you after going? I going to the gym after work. Yəni işdən sonra idmana, gimə gedəcəksənmi? Bu şəkildə suallarımızı düzəldirik. 10. Match question 1 to 8 with answer A to H. Looking through exercise 9 tapşırıq 9-dakı, yəni hazırladığımız sualları buradakı A-dan H-yə olan cavablarla uyğunlaşdıracağıq. Baxırıq ilk sualımıza. Who is cooking your dinner this evening? Burada E olacaq. Nobody. I am just going to eat some salad and fruit. Es kim? Mən sadəcə bir az salat və meyvə yeyəcəm. Baxırıq ikinciyə. When are you going to the dentist? Yəni diş həkiminə nə vaxt gedəcəksən? Burada da dey next Tuesday in the morning. Növbəti ikinci gün səhər. Yəni çərşənbə axşamı səhər gedəcəm. Sorry. What are you doing this weekend? Bu həftə sonu nə edəcəksən? Je son friends are coming to stay so we are taking them up to the mountains. Biz dostlarımız qalmağa gəldilər, nəticədə biz onları dağa aparacağıq. Are you going to play any sport this week? Bu həftə hansı bir idman oynayacaqsan? If yes, I am playing tennis with Jim on Friday. Jim ilə birlikdə 5-ci gün tennis oynayacam. Five What time are you meeting your sister? Yani ne zaman görüşeceksin bacınla? B. 6 o'clock we are going out for a meal. 6'da biz yemek için çöle gideceğiz. 6. What are you going to do to improve your English? Yani İngilizce'ni inkişaf için ne edersen? C. I am going to read as much as possible in English. Mümkün oldukça daha çok İngilizce'ni de okuyorum. 7. Are you having a party at the weekend? Yani hafta sonu hansı bir partide olacaksan. E. Yes. Do you want to come? Belli. Sen de gelmek isteyirsen. Eight. Are you going to the gym after work? İşten sonra idmana cüme geleceksen. Burada da H. No. I am going out for dinner. Akşam yeme. Hayır. Akşam yemeği için çöle geleceğim. Yani çölde olacağım demek istəyir. Exercise 11. Find and correct the mistakes. There is a mistake in each of the sentence. Səhfləri tapın və hər cümlədə bir səhv var. Zero: I am not liking fish. Hədarısı olacaq I don't like fish. Mən balığı sevmirəm. One: I stay with some friends for a few days so I can look for somewhere to live. Mən bir neçə gün üçün dostlarım, bəzi dostlarımla qalacağam. Nəticədə yaşamaq üçün bəzi yerlərə baxa bilərəm. Yəni bu adda, yəni dostları ilə bir neçə gün qalmasına qərar verdiyinə görə I am going to stay olacaq. To Esma is not knowing what time the lesson starts. Esma dərsin başlama saatını bilmir. Esma doesn't know what time the lesson start olacaq. 3. They spend time with their family in Germany at the moment. Hal-hazırda onlar Almaniyada ailə onların ailələri ilə vaxt keçirir. They are spending olacaq burada at the moment vaxtı verdiyinə görə for we are usually going out for a pizza about once a week. Biz adətən həftədə 1 dəfə pizza yemək üçün gedirik. Burada da usual dediyinə görə we usually go out for a pizza about once a week ə yəni, adətən etdiyi, ənənəvi olaraq etdiyi şeylərdə indiki zaman forması istifadə olunur, davam edir ki, deyil. 5 I am not un understanding where Nick is. He never arrives late. Burada da I don't understand olacaq. Nickin harada olduğunu bilmirəm. He never arrives late. Heç vaxt gec gəlmir, yəni. 6 Do you watch this program or can I watch the football on the other channel? Sən bu proqramı izlədin, yəni izləyirsən, demək istəyir. Və ya mən futbola baxma, baxa bilərəmmi başqa kanalda? Yəni bura da əgər izləyirsənsə, davam edicidə olmalıdır. I you watching this program. Bunu izləyirsən. Al Hazırda oturmuş, izləyirsən, sualını vermək istəyir. I you watching olacaq. Hal-hazırda olan bir hərəkətdən bəhs edilir. Or can I watch the football on the other channel olacaq. Range which function Exercise 12 complete the dialogue with the words and phrases in the box. Dialoqu qutudakı söz və ifadələrlə tamamlayın. Part of bölməsi. See you görüş görüşərik. That sounds səslənir. My pleasure məmnuniyyətim xoşdur. Yəni I am not sure əmin deyiləm. I would love to istərdim yani. What are you doing this weekend? Bu həftə sonu nə edirsən? I am not sure. What are you doing? Mən bilmirəm demək istəyir. Əmin deyiləm. Sən nə edirsən? I am going to visit my grandparents in Qabala. I haven't seen them for a long time. Mən Qəbələyə baba nənələrimi görməyə getmək istəyirəm, planlaşdırıram. Yəni uzun bir zamandır onları görmürəm. That sounds like a great idea. Bu yaxşı bir fikir kimi səslənir. Would you be interested in joining me? Mənə qoşulmaq istəyərsənmi? Sure, I would love to go with you. When you are you leaving? Əlbəttə, mən də səninlə gəlmək istəyərəm. Nə vaxt gedəcəksən? Yəni leaving tərk etmək deyil, ancaq nə vaxt çıxacaqsan demək istəyir. I am going to leave around 8 on Saturday morning. Mən 6-cı gün səhər saat 8-dələrində gedəcəm. That would give me plenty of time to get ready. Did you know that there is a music festival in Qəbələ? Bu, mənim üçün hazırlaşmağım üçün kifayət qədər vaxt verir. Sən Qəbələdə musiqi festivalı olduğunu bilirsən? Bir musiqi festivalı olduğunu bilirsən? Bilirdin. That was part of my plan. Bu mənim planımın bir hissəsi idi. Well then. See you on Saturday. Yaxşı, onda 6-cı gün görüşərik, şənbə günü görüşəyik. Thanks for asking me to go with you. Səninlə birlikdə gəldiyimi soruşduğun üçün təşəkkürlər. It is my it is my pleasure. xoşdur demək istəyir. Bu şəkildə tamamlayırıq. Speaking exercise 13. Talk about your future plans using the following information. Sıradaki məlumatları istifade ederek sizin gelecek planınız hakkında danışın. Place, people you plan to visit. Mekanlar ve insanlar. Sizin görmek istediğiniz, planladığınız mekanlar, insanlar. A film you want to see. Görmek istediğiniz bir film. Something delicious you want to eat. Yemek istediğiniz dadlı bir şey. When you, your partner. Nə vaxt? Siz, sizin partneriniz, tonight, bu gecə, this weekend, bu həftə sonu, next week, month, gələn həftə, months, gələn ay, later this year, next year. Bu ilin sonunda, gələn il. Visit a friend, bir dostunu görmək. Bu şəkildə nümunələr verilmişdir. Siz də bu məlumatları istifadə edərək bir gələcək planı yazın. Exercise 14. Work in pairs and take turns. Ask and answer questions about your plans. At note the table above. İkili çalışma. So, soruşun ve cevap verin suallara. Sizin planınız hakkındaki sualları soruşun ve cevap verin. Ve tabloda, yukarıdaki tabloda geyitler aparın. Yani burada dediği kimi dostunuzu görmek istedirsiniz. Nene babalarınızı görmek istedirsiniz. Veya Bu festivalına mı getmək istərsiniz? Burada qeyd edə bilərsiniz. Writing Exercise 15. Imagine you are applying for a volunteer work in a company. Follow the steps below and prepare your own CV. Bir şirkətdə könüllü bir iş, iş üçün başvuru etdiyinizi xəyal edin, qeydiyyat etdiyinizi xəyal edin. Aşağıdakı mərhələləri izləyin və öz CV-nizi yaradın. Curriculum writing means course of life in lat Latin and that is just what it is. A CV is a brief account of a person's education, qualification and previous occupation typically sent with a job application. Tərcüməyə hal, həyat yolu mənasına gəlməkdədir latınca da və sadəcə budur, yəni mənası budur. Bir CV bir şəxsin təhsili, ixtisası, əvvəlki peşəlləri haqqında və ümumiyyətlə iş müraciəti üçün göndərilən qısa bir hesabatdır. Yəni account hesabatdır, qısa bir hesabatdır. Yəni sizin keçmişiniz, hazırda etdiyiniz fəaliyyətlərlə bağlı bir məlumat sənədidir. Create the format of create the format for your CV. Sizin CV-nizin formatını hazırlayın. List your name, address, telephone number and email at the top of page. Səhifənin yuxarısında adınız, adresiniz, telefon nömrəniz və e-mailinizi siyahısı. Sorry, write a personal profile. Şəxsi profilinizi yazın. For create a section for your education and qualifications təhsiliniz və peşə ixtisaslarınız bölməsini yaradın. Create a section for your work experience. İş təcrübəniz bölməsini yaradın. Create a section for your skills and achievements. Bacarıqlar və müvəffəqiyyətlər bölməsini yaradın. Create a section for your interests. Maraqlarınız haqqında bölmə yaradın. Create a section for other information. Digər məlumatlar haqqında bölmə yaradın. Create a section for references. Referanslar ba barədə referanslar üçün bölmə yaradın. Burada ilk öncə formatda, yəni adınız, adresiniz, sizin əlaqə məlumatlarınız olacaq. Sonra sizin şəxsi xarakterinə bağlı profilinizin yazırsınız. Ondan sonra təhsil və ixtisasınızı, iş praktikanızı yazırsınız. Digər bacarıqlarınız, sertifikatlarınız varsa, sertifikatlarınızı yazırsınız. Burada hobbiləriniz də ola bilər. Maraqlarınız, nə işlərlə məşğul olursunuz, onlar da əlavə olaraq yaza bilərsiniz və burada da digər məlumatlar da yaza bilərsiniz. Bu şəkildə CV hazırlaya bilərsiniz. Ən sonda da referens olaraq, yəni sizi referans Nəyetlə sizi tanıyan iş yoldaşlarınız və ya sizin müəlliminiz ola bilər. Universitetdə oxuyursunuzsa, o şəxsləri referans göstərərək, yəni sizin haqqınızda onlardan da məlumat ala bilməkləri üçün referans göstərə bilərsiniz. Bölmə 2 dərs 3 bu qədər. Digər dərsdə görüşənədək, sağ olun.